Gəncədə Gəncə Şəhidləri nöqtə.az saytının təqdimatı olub. Şəhid ailələrinin dövlətin diqqət və qayğısı ilə əhatə olunduğunu bildirən Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov deyib ki, şəhidlərin xatirəsinin yaşadılması baxımından yeni yaradılan sayt xüsusi əhəmiyyət kəsb edir. Sayt İcra Hakimiyyətinin təşəbbüsü ilə hazırlanıb. Gəncənin 1-ci Qarabağ müharibəsi, vətən müharibəsi, mülkü və digər şəhidləri barədə məlumatları vahid platformada toplayır. Burada ümumilikdə 600-ə yaxın şəhid barədə məlumat yerləşdirilib. Qeyd edək ki, Gəncə şəhəri 1-ci Qarabağ müharibəsində 90 nəfəri itkin olmaqla 467, 44 günlük vətən müharibəsi dövründə isə 86-sı hərbi, 26-sı mülkü olmaqla 112 şəhid verib.